Daxili İşlər Naziri mənə məktub göndərib ki, sizin işiniz qanunvericilik əsasında iftihai istinə qaytarılıb. Məktub mənə verilib ayın 2 günü. Bu gün ayın 23 günüdür. 20 gün ərzində məni yayıra dəvət eləməyiblər, heç bir də izahat almayıblar. Yəni, mən bunlardan şikayət eləmişəm, təzdən bunların üstünə qayıtarlar. Kanalımıza müraciət edən Qarabağ qazisi olan Ağdaş rayon sakini Ağaşirin Hacıyev ona qarşı qanunsuzluq edildiyini iddia edir. Vətəndaş bildirir ki, 2-3 ay bundan öncə ona hücum edilib və polislər ona hücum edən şəxsdən rüşvət alıb və əvəzində həmin şəxsə yüngül maddə ilə iş açılıb. O deyir ki, məsələ ilə bağlı Prezident İlham Əliyevə və Mehriban Əliyevaya Daxili İşlər Nazirinə müraciət etsə də məsələ olduğu kimi qalıb. 1-2 ay bundan qabaq Ərkəni sahəmin yanında kəsici alət olan lapaqa ilə vurulmuşam. Polis şöbəsinə müraciət eləmişəm, ekspertdən kağız almışam. Mənim deməli işimə 25 gün stintak edəndən sonra axşam isə evdə yatdığım yerdə məni çağırıb aparıblar polis şöbəsinə ki, sizin məhkəmənizdir. Deməli, mən məhkəməyə getmək üçün bunlar mənə göndəriş verməlidirlər ki, məhkəməyə gəlməlisən, o göndəriş mənə göndərilməyib. 13 günlük məhkəməm olubdu. Deməli, qarşı tərəfə 157-ci maddə qoyublar məni vuran insana. 157-ci maddə 300 manat iştiraf. Halbuki mənə göndəriş verilib ayın 20-ci günü, yəni məhkəmədən 7 gün sonra. Bu da birbaşa Vüsal Əzməmmədov, polis kapitanı, Ağdaşların polis şöbəsinin əməkdaşı birbaşa qanun pozuntusuna yol verərək. Qarşı tərəfdən belə məlum ki, nəsə maddi durum alıb, mənə 157 maddə vurur. Cənab Prezident, sizi məlum eləmək istəyirəm ki, məndən 2 ay qabaq dombuzla Qarabağ əlinin gözünün altına vurub şişirdiblər. O da müraciət edib, ekspertdən keçib və ona 226-cı maddə veriblər, cinayət məcəlləsi. Yəni, kəsici alətə 157-ci maddə inzibati, yəni dombuzla vurulana veriblər cinayət məcəlləsi. Yəni, bu da bunlar qanun pozuntusuna yol veriblər. Ondan da sizə müraciət eləmək istəyirəm ki, mənə öz köməkliyinizi göstərəsiniz. Bu barədə biz sizə Mehriban xanıma, Daxili İşlər Nazirliyinə, Milli Təhlükəsizlik Nazirliyinə məktub ünvanlamışıq. Cənab Prezident, 96 nəfərin imzası ilə biz sizə məktub ünvanlamışıq. Yəni bu məktuba cavab verilmir.